Ağdaşda həkim səhlənkarlığı nəticəsində 12 yaşlı uşağın öldüyü bildirilir. Ölən İbrahim Abbasovun valideynləri uşağının ölümündə Ağdaş Mərkəzi Rayon Xəstəxanasının baş həkimi Nuru Nuruyevi və digər həkimləri günahlandırır. Valideynlər bildirir ki, 14 sentyabr tarixində vərəm diaqnozu qoyulan İbrahimin səhhəti pisləşib və xəstəxanaya çatdırılıb. Uşağım çoxdan da xəstədir. Hardasa 2019-cu ildə aparmışdı Bakıya Bayım Dismansiyyilə. Bu dəfə bura müraciət elədi. O keçən dəfə maşın vermişdilər bizə. Aparmışdı. Bu dəfə bura müraciət elədi. Bizə maşını bizə vermədilər. Bizim maşını verdilər Yevlağa. Yevlağa, Bakıya yox, Yevlağa. Yevlaqdan qaytarıb gətirdilər bura Ağdaşın banisiyasına. Ağdaşın banisiyasında bizim təzinə yolladılar evə, Bakıya yollamadılar. Valideynlər bildirir ki, hələ Yevlaqda xəstəxanada olarkən ona uşaqda başqa xəstəlik olduğunu və təcili Bakıya çatdırılmasını tövsiyə ediblər. Eyni zamanda xəstəyə düzgün diaqnozda qoyulmadığı bildirilib. Geriyə Ağdaşa qaydan xəstə və valideynləri israrla Bakıya göndəriş tələb etsələr də, Nüşabə və Bəxtiyar adlı həkimlər bu istəyə məhəl qoymayıb və onları evə göndərib. Yevlağa aparmışdıq, orada bir yaşlı kişi var idi. O deyib ki, təcili skorunu sürün Bakıya. Ağdaşa yox, Bakıya sürür. Bunu Bakıya çatdırsaz sağalacaqdır. Uşaq ölümdən dönəcəkdir. Bu skor da deyib ki, mənə icazəm yoxdur. Yəni, mənə kağız vermədilər orada. Ki, peçatdır, kağız vermədilər ki, mən onu Bakıya çatdırım. Ağdaşın skorusuya, mənə ancaq icazə verirlər. Yevlağa gedib, Yevlaqdan gətirməyə. Bu da gətirib düşürdüm. Ağdaşın banisiyasında, banisiyada müşahibə doktoru da, müşahibə doktordur, bəxtiyar doktordur. Ondan skorus, bir də fikirlər doktoru. İçindən deyiblər ki, skorunu verin, biz bunu həmən skorun özü sürən adamlar. Deyib ki, siz mənə kağız verin, bunu mən 2 saada Bakıya çatdıracaq. Ona da deyiblər ki, sən nəyə qalıbdır, qoy geçsinlər, səhər gələcəklər. Səhər gələcəklər, naflan verinə verəcəyik. Bu uşaq, bura gətirəndə skor da gətirdiyi onu. Qapıdan düşür, babıdan qapıdan Allah canını sağırsa. Saldı qapıdan içəri uşağı. Mən də uşağı gətirdim, saldım evimə. Evə saldım, elə 15 dəqiqə çəkmədi uşaq. 15 dəqiqə, 20 dəqiqə çəkmədi, elə uşaq keçindi. Daha keçinməmişdi, başladı xırlamağa, şok keçirtməyə. Sudurğa kimi şok keçirtməyə. Elə onu sənin yanına çatanda balamı deyiləm. Onu elə qan qoydum maşına, apardım onu şeyə, bura banisiyə. Köynə banisiyə apardım. Köynə banisiyədə mədələ ki, paltarı giyin, nə bilim, şeylə skor verəcəksə, skor verəcək, aparacaq. Elə maşınıma oturdum, gəldim maşını həyata saxladım, özüm başqa bir maşından düz şeyə getdim. Köynə banisiyə getdim ki, mən uşağımdan Bakıya çıxım da, Bakıya. Getdim, gördüm ki, prokuraturan işçiləridir. Sən demə, bu ölübmüş, məni elə belə yollayıblar evə. O, özlərin səhlənkarlığından. Həkim səhlənkarlığından. Bir də iğnə vurdular, qoluna iğnə də vurdular. Ölüdüm, o niyə iğnə vurdular? Yaxşı, mənə dedilər ki, sən uşağım bir saat qabaq ölübdür. İğnə niyə vurdular? Yaxşı, yaxşı, bir saat qabaq ölübdür. Mənim uşağım yarım saat olardı da, 15 dəqiqə, yarım saat, 15 dəqiqə bundan qabaq gətirmişdim mən bura. Uşağıma iğnə vurdular. Yaxşı, ölmüşdür sən. Ölüyə iğnə vurdular. Ölüyə niyə iğnə vurdular? Mən özüm gözlərimlə gördüm ki, hava vermədilər, hava vermədilər, mən qışqırdım vermədilər. İğnə vurdular. Mən aparıb qoyanda sağ idi. Ona iğnə vurdular. İğnə vurandan sonra mən gələndən sonra evə, qayıb gələndən sonra gördüm ki, çənəsini bağlayıblar, üzünü bağlayıblar, deyirlər ki, ölübdür. Ölüm hadisəsi ilə bağlı Ağdaş rayon prokurorluğunda araşdırma aparılır. Valideynlərin isə şikayəti odur ki, həkimlər qeyri-düzgün diaqnoz qoymaqla yanaşı, ağır vəziyyətdə olan xəstəyə müdaxilə etmədən onu evə göndərərək ölümünə səbəb olublar. Mən uşağımın ölüm səbəbi bu dayı həkim Ağdaşın səhlənkarlığı. Nuru doktordur baş olmaqla. Müşahibədi, bəxtiyardır, bir də Fikrət doktordur. Mən Fikrət doktora 10 gün bundan qabaq da zəng eləmişdim ki, mənim uşağımın qaytarır, vəziyyəti pisdir. Bu uşaq başçılıqdır. Göstərdi mənə ki, oradan analiz kağızlarım verir ki, sənin uşağın yaxşıdır, sənin uşağın qaytarmanı özü qaytarır. Dedim ki, yox, ola bilməz. Uşağıma düzgün diaqnoz qoymam. Mənim uşağımın başında olubdur, çirk olubdur. Yaxşı, bunun başını çıxmırdı. Mənə deyirdin, aparaydın baş aparatına, baş aparatına saldırıydım. Başından döyürdü, aparıb başından şey deyirdi.